Turun qeydəki bir oyunu başa çatıb. Bir daha bunu təkrar edək. Kəpəz 3-2 hesabı ilə Rəvana qalib gəldi. Hansı ki o Rəvan ötən turda qeyd etdiyimiz kimi azalı məğlubiyyətə uğratmışdı. Artıq komandalar da meydana daxil olurlar. Ənəvi olaraq ağ yaşıl geyimdə Xəzər Lənkəran komandası və ağ mavi geyimdə də Azal futbolçuları meydanda öz yerlerini aldılar. Birbirlerine uğurlar arzulayır. İki komanda həmçində hakimler de bu meselede onlarla həmrəydilər. Elnuru da bir daha salamlayıram. Bu dəfə yanımda yağışsız ve fövqəladə vəziyyətdə olmamaq şərtiyle Elnur səni bir daha buradan salamlayıram. Çocuklar ve artık mənə gəlir ki komandaların heyətləri barədə məlumat vermək olar. İlk olaraq elə Azaldan başlayaq. Azalın qapısına Stanislav Namaşko qoruyur ki, Rail Məlikov, 3 Tural Hümbətov, 24 Emin Cəfər Quliyev, 5 Kamil Hüseynov, 14 İlqar Ələkbərov, 23 Hacı Əhmədov, 88 Mirza Hüseynpur, 11 Ruslan Nəsirli, 77 Adan Koronalı, 27 Aleksandr Quruli. Komanda baş məşqçisi Tərlan Əhmədovdur. Və qonaq komanda Xəzər Lənkəran qapını Tərlan Qasımzadə qoruyur. 25 nömrəli futbolçu 4 Ruslan Cəfərov, 6 Asif Mirili, 7 Orxan Səfəroğlu, 8 Vüqar Bəybalayev, 10 Tural Qürbətov, 15 Nodar Məmmədov, 17 Vaqif Güləliyev, 18 Tural Cəlilov, 32 Zaman Mirzəzadə və 99 nömrəli futbolçu Mahsun Qəmbərli. Məhmədov bugün ehtiyat oyunçuları skamyasındadır və görək Azalda hücumca kim çıxış edəcək. Çox güman ki, Aleksandr Quruli hücumda oynayacaq. Ruslan Nəsilini biz sol cinah yarım müdafiəçisi mövqeyində görürük. Orada çıxış edib, ölkə xaricində legioner həyatı yaşayıb, amma hələ də meydanda elə mübarizə aparır ki, sanki təhlükəli vəziyyət yaranır, qapıya zərbə vurulur və burada Namaşko oyuna müdaxilə etməli oldu. Elnur, sənin sözünü kəsməyə məcbur oldum. Çox Kamil Hüseynovun səhvindən sonra baş verdi bu. Mirzəzadə necə keçdi Kamil Hüseynova? Bəli, onun səhvi az qala Azala baha başa gələcəkdi. İlk təhlükəli vəziyyət meydan sahiblərinin qapısı qarşısında yaranır və bunu göstərir ki, Xəzər Lənkəran bu oyuna məhz xal arxasınca gəlib. Fikrinə düşür, amma bu fikir özünü doğrultmadı. Kamil Hüseynov bu dəfə səhvi o verməmişdi. Orxan Səfəroğlu, Xəzər Lənkəran hücumu daha bir təhlükəli vəziyyət Azalın qapısı qarşısında. Orxan Səfəroğlu. Hələ ki, oyun daha çox Azala aid olan hissədə gedir. Məğlubiyyətlər də məhz dalğa arenada olmuşdu. Topların fərqi isə 17-9-dur. Nodar Məmmədovun ötürməsi təhlükəli ola bilər. Qapı önünə ötürmə gəldi oyundan kənar vəziyyət. Vurulan anda artıq bu epizodda. Bəli, ötürmə anında artıq Tural oyundan kənar vəziyyətdəydi. Burada səhvə yol verir. Azal futbolçu uzaq məsafədə zərbə yenə orada. Namaşko ustalığını sərgiləyir. Önə çıxmışdı, baxmayaraq ki risk edirdi, mövqeyini tərk etmişdi, amma hücumu davam etdirdi, ötürmə də verdi, amma Səfəroğlu'nun zərbəsi qapıdan yan keçdi. Yani şəhərin mərkəzini təmsil edən bir komanda deyil, amma hələ də azal keçdi. Bağlı ciddi problemi var, indi isə oyundan kənar vəziyyət yox idi. Tural vaxtında müdaxilə, qapıya zərbə və Namaşko. Hücum davam edir, uzağa məsələdə zərbə və top qapın üstündən keçir. Xəzər Lənkəran doğrudan da ilk dəqiqələrdə çox agresiv bir oyun nümayiş etdirir və ardıcıl hücumlar davam edir. Oğlu artıq ikinci dəfədir ki, bu şansdan yararlana bilmir. Burada qapçı nə üzə qaldı, cinaha bir qədər getdi və Tural. Tural Ümbətov öz səhvini düzəltdi. Əslində o qalmışdı, öz səhvini düzəltdi və qayıdaraq daha sonra topu rəqib futbolçunun ayaqları altından çıxara bildi. Çox təhlükəli gəlir hələ ki Xəzər Lənkəran, Azal isə sanki puskuda dayanıb. Hakim işarəsini verir. Birbaşa qapıya zərbə idi bu sanki və Tərlan Qasımzadə ilk dəfədir ki bu qədər oyuna müdaxilə etmək məcburiyyətində qaldı. Bu isə bir qədər əvvəlki epizodun təkrarıdır. Birbaşa qapıya zərbə endirdi Koronada. Tərlan Qasımzadə də risk etmədi, yumruqları ilə topu uzaqlaşdırdı. Etmişdi, indi bir qədər geriyə çəkildi. Hacı Əhmədov. Güləliyev uzun ötürməsi Ağcan Ruslan Nəsirli istiqamətini ancaq. Vaqif Güləliyev yaxşı oynayır. Hücum isə davam edəcək. Qapıya zərbə, top qapının üstündən keçir. Bu dəfə işarə olmadı. Sol cinahda indi Xəzər Lənkəranın hücumu davam edəcək.
Səfəroğlu qapı qarşısına ötürür topu və boş buraxdılar yenə. Yaxşı ötürmə və orta zərbə də alındı. Yenə məhz Kamil Hüseynov boş buraxmışdı öz oyuncusunu. Zaman Mirzəzadə qapı zərbə vurma imkanı tapır. Artıq bu oyunda ikinci dəfədir ki, Kamil Hüseynov belə mövqə səhvinə yol verir. Gəlin baxaq, budur. Yaxşı hücum idi əslində. Sadəcə zərbə qapı istiqamətinə geçsə də çərçivəyə düşmür. Köməyə gəlir Karanado və görə əsli hansı qərarı qəbul edəcək. Qurul ilə oynadı. Yenidə Nəçili qapıya zərbə və Tərlan Qasımzadə. Qayıdan topu da Mirzağa Hüseynpur qapının üstündən vurur. Bəlkə də bu ikinci hissən əvvəli üçün bir siqnal idi. Yaxşı hücum quruldu. İki toxunuşlu ötürmə. Daha doğrusu bir toxunuşlu ötürmə. Refleksidir bu. Etiraz etmək və indi standart vəziyyətə azal futbolçuları yerinə yetirdilər. Nodar Məmmədov. Etiraz etdiyi epizoda burada Nodar Məmmədovun əlinə top. Yox, sadəcə başından belə deyək top süzülərək əlinə dəyilir və burada bu cür epizodlar penalti verməzlər. Verilmələr ki, doğrultmur. Ruslan Əsirli indi Kamil Hüseynov oynayır. Sağ cəhətdən zalın ucubu qapı qarşısı ötürmə ancaq. Tərlan Qasımzadə ikinci əmrədə topu ələ keçirdi. Təkrarını izləyirik. Kamil Hüseynovun ötürməsi və Tərlan Qasımzadə. Nubzarın oyuna daxil olması ələ keçməyə dəyişməyib. Nubzarın ötürməsi. Bax, cinahı dəyişdi, bəlkə oyunu da dəyişdi bu ötürməklə. Nəsirli qarşısında bir futbolçu var. Ələ ki, top Nəsirli də, Quruli. Quruli bir başa qapıya. Yox, ötürməkdir bu və ələ də ötürməkdir. Qol çapından keçir. Hesabatçılar, Nubzar Kvirtiyanın qolu. Müştəlmur əmin o ötürmədə dedim ki, bəlkə də Azal o ötürməklə də oyunu dəyişdi. Belə görünür ki, oyunu da dəyişdilər. Quruli, bax, bu ötürmələrə görə meydanda olmalıdır. Hücum xəttində yer almamalıdır. Daha çox arxadan oynamalıdır. Bu işarə də əslində, bu epizod da həmin sözümüzün təsdiqidir. Nubzar Karanadonu burada qeyd etməliyik. Həqiqətən o da çox çətin idi bu topu geri qaytarmaq. Yəni, ötürmə verə bildi. Qaytarmalı 3 rəngkaranlı futbolçunu birdən kəsir qapçı ilə birlikdə və Nubzar boş qalır. Boş qapını da dəqiq nişan alır. Bir neçə dəqiqə əvvəl ötürmədə gördüyü, baxmayaraq ki, qolu sağ ayağı ilə vurdu. İndi Nubzar tokun arxasında onun qapıya zərbəsi. Yaxın 9-luğu düşündü, amma top qapının üstündən keçir. Xəzər Lənkaran qapısı önündə. Baxaq, Xəzər Lənkaran heyəti hansı futbolçularla gücləndirə bilər ikinci hissədə? Çəkildi Lənkaran futbolçu cərmə meydançasına. Ötürmə gəldi arxaya. Hücumsa davam edir. Bayram Budov qapıya zərbə vuracaqmı? Amma topu qapıdan keçirə bilmir. Təqdim edirlər. Burada ötürmə oyundan kənar vəziyyət yox idi. Son anda Tural Hümbətov. Gec qəbul etdi sanki Bayram Budov. Bir qədər qəbul edərkən. Əlli oyuna işarə versə də burada hakim davam işarəsini göstərdi. Mirili uzaqdan qapı zərbə vurmağa qərarı alır və top təhlükəli idi. Alınmadı, amma aralda təhlükəli zərbə. O zaman da Quruli var. Nəsirli ələ ki, topa nəzarət edir. Özü sürətlə cərmə meydançasına daxil olur. Amma Qasımzadə yaxşılan ələ. Burada isə Nəsirli Cəfərov sona qədər onu topsuz qoymağa çalışdı və Qasımzadə də vaxtında qapısını tərk etdi. Əmədov topu Ruslan Əsirliyə ötürə bildi. Vaqif Güləliyev qaydan pozmadan topu ondan alır. Bəybalayev yenidən Vaqifli oynayır. Vaqifin uzaq məsafədən zərbəsi isə Namaşqa itibarlı oynayır. Bəli, dayandığı nöqtəyə getdi və çətini çəkmir. Stanislavov Namaşqa bu topu götürməyə. Cəfərov. Cəfər Quliyevdən uzun ötürmə irəliyə. Karanado topun arxasında qaçır. Karanado qapçı da irəli çıxdı və top dirəkdən qayıdır. Çox təhlükəli bir episod izlədik. Var idi. Bu isə dirəyə dəyən və qayıdan top. Qapı tiriydi daha doğrusu. Üstdən dəymişdi. Üst dirək. Qapı tirinə dəydi. Baxırıq. Yaxşı gördü əslində o sonanı. Kimə işarə verib? Baxaq. Hakim işarəsini verdi. Nəsirlinin qapıya zərbəsi. Zərbəsi və orada təhlükəli almışdı. Top necə qapıdan keçmədi? Maraqlıdır. Dirəyin yanından top meydanı tərk edir. Zadə meydana çıxacaq bir qədər sonra. Qasımov topa müdaxilə etməyə çalışdı. Namaş qapısını topu tərk edir. Malıdır, belə də olur. Topu götürdüm və deyərdim ki, artıq məsələ görüş başa çatır. Bəli, görüş yekunlaşır. Azal Xəzər Lənkaran çox çətinliklə məğlub etdi. Bunu demək lazımdır. Nubzar Kvirtiyanı fərqləndirir.